Əgər Azərbaycan və Ermənistan arasında saxlanılan şəxslərin gələcək mübadiləsi ilə bağlı razılıq əldə olunsa, Rusiya bunu dəstəkləyəcək. Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi brifinqdə belə deyib. O bildirib ki, bu ilin iyun ayında Azərbaycan vətəndaşı və Ermənistan vətəndaşı Beynəlxalq Qırmızı Xaç Komitəsinin yardımı ilə ölkələrinə qayıdıblar. Biz bunu son dərəcə vacib sayırıq və bu aksiyanı alqışlayırıq. Bunu həbsdə olanların vəziyyətinin yaxşılaşdırılmasında ilk addım kimi görürük. Digər saxlanılanlarla bağlı işlər gedir deyə diplomat qeyd edib.